Dəyərli tamaşaçılar, açıq yorum verilişinin ikinci hissəsini izləyirsiniz. Studiyadan mənəm aparıcınız Rusif Məmmədsoy. Dəyərli tamaşaçılar, ənənəvi olaraq açıq yorum verilişinin ikinci hissəsində biz Güney Azərbaycanda baş verən hadisələrlə bağlı müzakirəmizi davam etdirəcəyik. Orada edilən milli fəallarımıza qarşı işgəncələr, həbslər, eyni zamanda biz nə etməliyik və yaxud da nə edirik? Bu suallara cavab tapmağa çalışacağıq. Mən istəyərdim bir xəbər də diqqətinizə çatdırım mövzu ilə bağlı. İranda tanınmış jurnalist və ictimai fəallardan olan Nəsim Sultanbeyqi 3 il 6 aylıq həbs cəzasını çəkmək üçün bugün evin həbsxanasının qadınlar bölməsinə salınıb, bu barədə insan haqları fəalları məlumat yayıb. Bildirilib ki, Sultanbeyqi hökumət əleyhinə təbliğa, toplaşmaq və əlbir olmaqda günahlandırılıb. Qeyd eləyək ki, o 22 dekabr 2022-ci ildə ölkədən çıxmaq istədiyi vaxt Tehran Hava Limanında saxlanılıb və 6 fevralda girov qarşılığında müvəqqəti olaraq sərbəst buraxılmışdı. Dəyərli tamaşaçılar, mən istəyərdim ki, bugünkü qonağımı da təqdim edeyim. Hüquq müdafiəsi çox hörmətli Jalə Təbrizi bugünkü efirimizin qonağıdır. Xoş gördük Jalə xanım, hər vaxtınız xeyir olsun. Bəli, salam deyirəm sizə, hər vaxtınız xeyir olsun və təşəkkür edirəm mənə vaxt ayırdığınız üçün. Buyurun. Minnətdarıq dəvətimizi qəbul edib zaman ayırdığınız üçün. Çox təşəkkürlər. Jalə xanım, elə xəbərdən də oxuduğum kimi, bugün Güney Azərbaycanda bizim milli fəallara qarşı həbslər, işgəncələr hələ də davam edir. Bu işgəncələrlə bağlı əvvəlcə sizin fikirlərinizi öyrənmək istəyərdik. Bəli, bəli, bilirsiniz, İslam Cumhuriyyəti, yəni rejim, İran rejimi hər zaman ki, özün bir sıxıntıda görür, qorxuda görür, fəallarımızı, bizim fəallarımızı həbsxanaya aparır. Hər bir Azərbaycanda hər bir balaca bir tərpənməyə o bizim fəallarımızın sorağına gedir. Demək olar ki, urmu görün qurutdular, mədənlərimizi tağırlar, meşələrimizi qırırlar, sularımızı zəhərləndirirlər. Buna görə, ona görə ki, milli fəallar etiraz etməsinlər, bunları həbsxanaya aparırlar. Urmu görünə biraz balaca bir etirazlar oldu. O etirazlarda bizim cavanlarımızı, bizim ətraf mühit müdafiələrin zindana saldılar. Ondan sonra da idamə verdilər elə bürsüləri də ki, heç səs olmadan Urmu görün, rahat qurutsunlar və heç kəs ona etiraz etməsin. Bu bir məsələdir. Bilirsiniz, Azərbaycanda bir seri vəziyyəti çox gözəl gedir qabağa. Onlar rejimin tərəfində dururlar və milli fəallar bu zatda özləri zat qalırlar, tək qalırlar. Həqiqətən, yəni tamam Azərbaycan toplumu gərək bu məsələyə etiraz edəydi Urmu görünün qurulmasına. Bugün bizim indi milli fəallarımız, bilirsiniz ki, çoxludurlar və həbsxanadadırlar. Onlar nə mahakimə olublar, onlar ittilatda qalırlar, sonra zindana gedirlər, gəlirlər ittilata. Bunlar məbəkilləri yoxdur. Bunların çoxunun müdafiəzada müalicəyə ehtiyacları var. Bunlara döktür zadı vermirlər, qoymurlar döktürə geçsinlər. Bəzisinin o cümlədən Hamidin qəlb mərizçiliyi var, gərək əməl ola, bəli onu zindanda orada saxlayıblar. Bunların çoxların bir iş görməmiş, yəni bunların bir zatları olmamış, bunları həbsxanada saxlayıblar. Bunlar işgəncə olurlar, bunlar ailələri ilə təmas tapa bilmirlər, bunlara eləyə bilmirlər, telefon etsinlər eşiyə, heç nə ilə bunların icazələri yoxdur. Bəzilərindən əslən xəbər yoxdur ki, indi onlar hardadılar və ailələri onları soraqlanır, bəli bunlar cavab vermirlər. Mən sizə bir dənə misal vururum. Bizim indi bu şəraitdə, bilirsiniz ki, Pərviz Siyabi 77 yaşındadır, özü hüquq müdafiəsidir. Yəni, zadın işi əslən hüquqdır, müdafiəsidir. Bunu, məsələn, bu mərizçiliyi var idi. Hətta bunu deyiblər ki, bu mərizçiliyinə görə zindana qeyitməməlidir. Bəli, bunu zindana, indi qeyitdi zindana. Bu, həm zadın xəstədir, həm də yaşlıdır. Yəni, bunlar əslən bir insanlıqlardan, bunlar bir iyi aparmayıblar. İndi bu zindandadır. Biz bunun, mən buradan icazə istəyirəm ki, deyəm ki, onun pərvəndəsini xahiş edirəm, tezliklə bizə göndərsinlər. Biz dünya səviyyəsində sağlamçılıq
mərkəzinə göndərməliyik ki, bunların haqları yox idi, onu zindana aparsınlar. Bu qanunu deyir, qanun müzadır. Yəni, bunlar öz yazdıqları qanunlarında əyaqlılar. Nə tənha beynəlməli sahədə qanunlara ehtiram qoymurlar, öz qanunlarında əyaqlılar. Bizim tamam bu siyasi, bizim izadların faalı, milli faallarımız heç nə etmədən bunlar zindandadırlar. Bunların sorağına gediblər, bunların ailəsini təhdid edirlər daimən. Bunların yəni bir seri də tamam təlaşdadırlar ki, bunlardan etiraf alsınlar. Bunlardan qol çəkin, imza eləyin ki, daha da heç zaman çıxmayacaqsınız çölə, heç zaman heç zat deməyəcəksiniz, ana dilinizdən müdafiə etməyəcəksiniz. Məsələ budur, çünki burada bunlar hamısı mədəni faaldırlar, milli və mədəni faaldırlar. Bunlar siyasi, siyasət işinə ya qüdrət zadında dəyirlər. Bunlar mədəni istəklərə ki, qanun deyir, İslam Cumhuriyyətinin özünün də ana yasasında yazılıb, bunlar o rəvişlərindən gedirlər. Bəli, bunlar onları Azərbaycanı təhəmmül eləməyirlər. Azərbaycan həm baskı altındadır, Azərbaycan tamamilə ırqçılıq və ayrı seçkinlik məruz qalıbdır və bu idamə tapıbdır və biz bunu illər boyu qoyuruq. Bir Azərbaycanlı uşağına ad seçə bilmir. Niyə, nədən Türk qəbul etmirlər? Türkü addı. Gərək bunlar söylədiyi adlar ola. Bir seri adlar verirlər, sən onu qoy. Yəni, oracan. Küçələrimizin adını əvəzləyirlər. Çətlərimizin adını əvəzləyirlər. Yəni, bir dənə bunlar bir zada əl qırıblar ki, həmi hüviyyətlərimizi bizim əlimizdən alırlar. Həmi olduğumuz yeri qoymurlar özümüz istədiyimiz təkin yaşayaq orada. Hər halda mən keçirəm gələ milli faallarımıza. İndi bizim milli faallarımız bilirsiniz ki, neçə vaxtı ya ittilatdadırlar, sipahın ittilatındadırlar, informasiyadadırlar, ya çox yerlərdə zindana gedirlər, çıxırlar. Mən sizə xanım Ruya Zəkərini deyirəm. Xanım Ruya Zəkəri nə etmişdi? Hicab yoxuymuş, hicaba etiraz bunlar buna vırıblar, kötək vırıblar. Bu etiraz eləyibdi. Təbiidir ki, hamı əsəb olar. Bunu indi aparıblar, ittilata aparırlar, ittilatdan aparırlar psikiyatri xəstəxanasına, oradan gətirirlər, yenə ittilata, yenə aparırlar. Bu 31 yaşında qızı ki, karşınası Ərşəd kompüterdədir, yəni kompüter dərsi qutarıb, necə bunu eləyə bilərsən sən, deyəsən ki, bu psikiyatridir və xəstəxanada qalmalıdır. Ya xanım Armita Power. Bilirsiniz ki, indi o xəstəxanadadır da, zindanda noxuşlayıb, aclıq əksiyası aparıb, indi orada aparıblar ora. Əkbər Azad sürgündədir, ailəsində bir xəstə oğladı var. Bəli, onunla belə onu sürgünə yollayıblar çox uzaq yerə. Bunlar hamısını siz baxanda, dedim Pərviz Siyabını da ki, dedim o yaşı ilə, siz baxanda bu nədən bıqqədən zülüm Azərbaycanda var? Niyə, nə üçün? Qədən zülmlər Azərbaycanda olur. Biz bu milli faallar ki, vardır. Milli faallar neçə dəstəyə bölünürlər. Biz bunlardan istiyaq müdafiə edirik. Neçə dəstəyə bölünürlər. Bir serisi ki, etirazlarda, geçən il etirazlarda iştirak etmişdilər. Hicab etirazında. Əlbəttə, bunlar deyirlər, şirkət eləmişdilər. Məsələn, bəziləri şirkət eləməmişdilər. Onları iş başından gedib tutmuşdurlar ki, olmayan, sən də eləyəsən, istəyəsən, şirkət eləyəsən. Hər halda indi bunlar iki zinzada bölünürlər, kateqoriya bölünürlər. O kateqoriyədə bir seri ki, o etirazlara məlbut olur. Bunları biz komitəyə, araşdırma komitəsinə ki, həqiqətləri İslam Cumhuriyyətində axtarır və ispat eləsin ki, bəşəriyyətə orada cinayət törədiblə bunlar. Biz o zada qismətə göndərməliyik. O cümlədən Davud Şiri, ki, keçən dəfə etirazlarda da tutulmuşdu, xanım Ruya Zakiri, Armita Power və bir seri ki, indi mənim gözümün qabağında da list, bir seri biz ayırmışıq. O listdə bir seri keçən il etirazlarda tutulmuşdular ki, onları yenə tutublar və bu nişan verir ki, həqiqətən bir məsələ Azərbaycanda bu bizim toplumumuzda gedir. Və bu komitə, bilirsiniz ki, komitə mart ayında özünün raportunu verəcək. Raportun arzı edirik hamı insan həqlərinə
mübarizə aparan insanlar hamısı bu arzudadırlar ki, bu ispat eləyələr ki, İranda İran rejimi, hükuməti cinayət törədir. Bu cinayət törədəndə bizim zatlarımız da onların içindədirlər, yəni qərar tapırlar. Bir serisindəki mədəni fəaliyyətlərdir, onları da zatlarından ayırırıq. Mən hər halda burada çox öz niyerancılığımı, həqiqətən, o ittilatda olan cavanlardan ki, tutuluplar, onların xəstəlikləri var, mərizçılıqları var, onlara dərman lazımdır. Və bunlar dərman eləmirlər, mən onlardan niyerancılığımı eləmirəm. Və həqiqətən də bilmirəm, oturmayacaq, biz də bununla fəaliyyət aparacaq bu ərsədə. Ki, bunların azadlığı üçün, ya və bunların ispat eləməqlə ki, İslam Cumhuriyyəti nə qədər Azərbaycanda zülmü törədir. Həm çevrə məsələsində, həm iş məsələsində toplumu nədən bu günə salıbdır. Bir sərə məsələlə geçirir ki, biz onlardan da cəriyandıyıq. Hər halda bunlar bir problemlərdir ki, indi Cümhur İslami orada Azərbaycanlılara zat elir, qarşı eləyir. Mən bilirsiniz, indi bizim tənha yolumuz o qalır ki, sakit olmayaq içəridə ya eşikdə, sakit durmayaq. Bu zatlara etiraz aparaq, bu haqsızlıqlara, bu haqqimizin ayaqlanmasına, öz vəziyyətimizə birimiz də məcburuq ki, reaksiya nişan verək. Reaksiya biz mədəni fəaliyyət aparırıq, biz əsləhə ilə fəaliyyət eləmirik, bizim heç nəyimiz yoxdur. Fəqət bizim istəklərimiz mədəni istəklərdir və mədəni istəyi olan zindana getməz. Ana dilinə təhsil eləmək haqdır, bir dana haqdır və biz onun üçün zindan çəkməməliyik. Və biz o bir zatda, anayasasında da əsr 15-də yazılıbdır ki, yazılıbdır. Biz ona da razıydıq, bəli onu da eləmədilər bunlar. Hər halda indi məsələ biraz ciddiləşir və hər halda mən buradan elam edirəm ki, bu dərsət biz bunun məxsusən onlar üçün mərizçılıqları var, onların üçün davaya dərmana ehtiyacları var, onların üçün beynəlmiləli sahədən onları tutaq. Məsələn, indi mən görürəm ki, yazıblar, eşidirəm ki, Əli babayı 40 gündür eləyə bilməyib anası ilə təmas tapar. Niyə təmas tapıb, məgər nə olubdur? Ya məsələn, Hamid İqana bir təsadüfdən ki, düzəlilmiş, bir tərtib verilmiş bir təsadüf idi, eləyibdir, orada bir seyri oradan problem tapıb. İndi də qəlbə ehtiyacı var, qəlb əməlinə, ürək əməlinə və onu da icazə verilmir. Ya ticrar edirəm Pərviz Siyabi ki, təşxis veribdir, döktürürlər ki, bu zindana qeytməsin, amma zindana qeytəriblər. Bunlar beynəlməli sahədə bizə yaxşı bir pərvəndədir ki, biz eləyə bilərik, bunu tərtib verək. Hər halda bu bizim milli fəallarımız indi zindandadırlar və onların biz azadlıqlarını istəyirik. Mən burada bir daha da istəyirəm zadın yürüşün anasına vağən baş əyirəm onun qabağında ki, bir gözəl bir iş gördü və o da hamını görəsinə yığmaq və etiraz eləmək və azadlara, zindanda olanlara azadlıqlarını istəməkdir. Əlbəttə ki, ərk insan haqları cəmiyyətinin sədri olaraq sizin görmüş olduğunuz işlərdə biz yaxından bələdiyi əziz Jalə xanım. Mən istəyərdim elə sualımı da bu istiqamətdə olmalıyım ki, bir Fransada yaşayırsınız və bu istiqamətdə bu problemləri beynəlxalq müstəviyyə daşıya bilirsinizmi? Daşıya bilirsinizsə bunun İrana təsiri necə olur? İran təsiri çox olubdur da. İrana bizim o raportlarımız oldu ki, o komiteyi, araşdırma komitəsi Birləşmiş Millətlər Təşkilatında təşkil tapdı. Onlar indi 21 nəfərdirlər. Onlar gözətləyirlər bizim raportlarımızı, bizim şahid olmaqlarımızı ki, nələr keçir insanlara orada. Bunları biz işləyirik və onlar da işləyirlər. Onlar indi bunu ispat eləməlidirlər ki, biz dediklarımız orada düzdür. Həqiqətən, baxın, görün məsələn Pərviz Siyabının indi hər kəs onun əksin qoysan, hər kəsə onun sözlərin qoysan həqiqətdir. Biz onu indi bir dənə film çəkibdir, biz onu sədərsət onu zat eləyib, tərcümə eləyib göndərməliyik. Yəni bu əsasda.
O tərəfdən də bilirsiniz, Birləşmiş Millətlər Təşkilatında indi təqribən geçən həftədə yenə Kanadanın tərəfindən pişnahat olundu, verildi, təklif olundu ki, İranın insan haklarının ayaklanmasın bir sese koyaq. 80 tane devlet ses verdi ki, İran'da insan hakları ayaklanır. 29 tane dedi yok. Yani bu 80 tane bu devlet İran'ın zadına tamam olur, zararına tamam olur. İran her halde günde o meselede Birleşmiş Milletler Teşkilatı'nda devletlerin tarafından sual olunur. Devletlerin tarafından her zaman ondan istiyorlar ki insan haklarının orada riayet etsin. Ve ahir ya raportör, hususi raportör bu rabitede öz güzarışını verir ve ahiren de yine Cumhur İslam'dan istedi ki kapıları açın, ben gelin zindanlardan görüş edeyim ve dedim o azlıklar ki siz deyirsiniz ki orada beraber yaşarlar, ben gözümle görürüm necə beraber yaşarlar. Çünkü biz onlara deyirik, biz beraber yaşamırıq öbürsü zatlarla. Biz fars olmayan milletler, biz tamamen biz fişardıyıq, tamamen bize ayrı seçkinlik olur, bize irqçılıq olur. Biz bunları deyirik və İslam Cumhuriyeti deyir ki, yox, belə bir şey yoxdur. O tərəfdən də komiteyə, zadın İnsan Hakları Komitəsi bu geçen bu ayın ikisiyle, yani Novembrun ikisiyle üçü cələsə koydu və İslam Cumhuriyetini dəvət elədi. Ki, İslam Cumhuriyetinden 30 nəfər gəlmişdi. Ki, bunlar tamamıyla and içdilər ki, orada icranda, zindanlarda işkəncə yoxdur. Yeməkləri yaxşıdır, dəvadərmanları yaxşıdır və tamam orada olan mütəxəssis zatlar da, raportörlər da rədd elədilər ki, bizim o aldığımız güzarişlərə görə, aldığımız raportlara görə siz yalan deyirsiniz. Bəli, tamamilə bunlar dedilər, biz orada nə işgəncə var, nə zindanlarımız yaxşıdır. Onların sağlamçılığına yetişirik və biz onların davalarına yetişirik və belə bir problemler yoxdur. Yəni, əgər bunlar qorxmurlar, o işler içi görürlər, qorxmurlar, nədən o cür beynəlmiləli sahələr, beynəlmiləli qurumlarda ya Birləşmiş Millətlər Təşkilatda tamamen istəyirlər, deyirlər, biz o cür dəyirik. Bəli, onlar hamısı bilirlər ki, İran Cumhuriyyətində nəqədən fişar var, nəqədən işkəncə var. Və bunların hamısını tanıyırlar. O cümlədən geçen il etirazlarda hamı gördü ki, xanımlarına neler elədilər və nə ittifaqlar xanımlara düşdü. Belə, Jalə xanım, sizə təşəkkürümüzü bildiririk. Minnətdaram dəvətimizi qəbul etdiniz, dəyərli vaxtınızdan ayırdığınız üçün. Bir daha təşəkkürlər. Çox sağ olun, var olun. Süreyləm, çox sağ olasınız. Dəyərli tamaşaçılar, qeyd edelim ki, Skype vasitəsilə canlı bağlantı qurduğumuz şəxs ERK İnsan Haqları Cəmiyyətinin sədri və hüquq müdafiəçisi çox hörmətli Jalə Təbrizi idi. Təbii ki, efirimizin daha bir neçə qonağı da var, onları da sizə təqdim eləmək istəyirəm. Müzakirəmiz davam edəcək Kərim Əskəri, Mehdi Nəimi və Məsud Harayla. Bəylər, hər birinizi xoş gördük, dəvətimizi qəbul etdiyinizə görə minnətdaram hər birinizə. Hoş gördük bir daha hər birinizi. Ümid edirəm səsim gedir sizə. Çox sağ olun. Biz də özünəvən sizi və dəyərli dostlarımızı və özəlliklə də Günəş TV-nin izləyicilərini buradan salamlayırıq. Qulluğunuzda. Təşəkkürlər, hörmətli Məsud bəy. Elə sizdən başlayaq istəyirsiniz. Eyni suallara mən sizə də ünvanlamaq istəyirəm. Bugün milli fəallara qarşı həbslər, işgəncələr və zülümlər hələ də davam eləməkdədir. Əvvəlcə istəyərdim bu mövzu ətrafında bir müzakirəmizi başlayaq. Daha sonra fərqli istiqamətdə suallarımız olacaq təbii ki. Buyurun. Mən belə başlayayım ki, Güney Azərbaycan Milli Hərəkəti nə qədər günü gündən gücləndiyi səviyyədə o qədər də baskılar, yəni normal olaraq da baskılar daha çox olacaqdır. İran hökumiyyəti hər zaman bir sıxıntı yaşayıbdı, bir çətinlik yaşayıbdı, bir savaşa hazırlanıbdı. Hər nə isə ilk başda öz qüdrətini çatdırmaq üçün, öz qüdrətini ispat etmək üçün, ya içəridəki susqunluğu qorumaq üçün İlk başta Güney Azərbaycan türklərinə yönəlik bu gibi siyaset aparır. Əsasən niyə belə olur da sorsanız da, o da Güney Azərbaycandan qorxduğu, Güney Azərbaycan Milli Hərəkətinin o atmosferindən və potensialindən qorxduğu səbəb ilədir. Yəni orada Güney Azərbaycan Milli Hərəkətində olan, ya əsasən Güney Azərbaycanlı olan, özünü türk bilən, hər sahədə çalışan, fərq eləmi qələm əlində ola, yoxsa sənət ilə ilgili ola, yox, iş alanında olsun,
Her kime heç bir fərqli qoymadan, bilirsiniz ki, orada siyasi çalışma izni yoxdur. O səbəblə də insanlar öz birey halda, yəni şəxsi halda fəaliyyət göstərirlər. İstər məsələn ana dilləri haqqında, istər tariximiz, kültürümüz, incəsənətimiz, teatromuz, hər neysə. Amma İran hakimiyyəti, yəni zor durumlar istəyir, göz önünə gəlsin, fərq eləmir bu hansı alanda olsun. O səbəblə də həmən tutuqlayacaqdır, həmən baskı uygulayacaqdır, müxtəlif bəhanələrlə, unvanlarla. Baxın, burada elə şəkilləri gedən adamlar bəlkə də eləsi var 10 dəfə, 5 dəfə. Yəni, sürəkli bir tıqqıltı gəldi, bunları tutuqlayacaqlar, tutuqlayırlar da. Amma son zamanda da yəni, bunlara heç izin verilməmiş, yəni mürəxəssi verilməmiş, bir çoxlarının hətta telefondan görüşmələrini yasaq etmişlər. Bunlar hamısı birbaşa bunu göstərir ki, bizim milli hərəkət güclənir, ancaq bunlara sahib çıxmaq da bir çox-çox önəm daşıyır. Yəni, bu anların səsini yansıtmaq, içəridə onların fəaliyyətləri vardır. Eyni halda da mən bir də qeyd edim ki, yalnız içəridəkilər deyil, elə içəridən də sonra da çıxıntılar dolayı ayrı məmləkətləyə köçmək məcburiyyətində qalan bir çox milli fəallarında durumları o qədər fərqli deyil. Yəni, onların da yaşamları təhlükədədir, oturumları yəni, məmləkətlərdə təhlükədədir ki, onlara da bu proqramın ardı bəlkə bir vurğu yapmamız lazımdır deyə düşünürəm. Yəni, burada baxsanız, milli fəallar deyirik. Məsud bəy, necə yəni, təhlükələrdən söhbət gedir, üzr istəyirəm. Baxın, məsələ, örnək üçün mən təhlükələr deyim. İçəridə İran hakimiyyəti içəridəki adamları həmən tutuqlur. Deyim, fərq eləmir, dağına qədəsində baxmır. Bəli. Onları tutuqluyur, onları işdən qovur, onların ailələrini təhdid edir. Yəni, bir sürü gözə görünməyən məsələlər var. Bunları ki, məsələn, indələn tutuqludur, zindandadırlar, adları bəllidir, umanları bəllidir. Bunların neçə qatı da tutulanlar vardır ki, bunlar hükumətin qorxusundan unvan etmirlər uşaqlar. Məsələn, evlatları, ya dostları, ya qardaşı, ya kimləri buna tutuqlanıbdır. Çünki bir də baskı vardır, sən bunları məsələn mediaya daşısan, bunu televizyonlar söz söhbət edirsə, Birləşmiş Millətlərə bunların adı geçsə, daha da baskı soxulacaq. Məsələn, adamlar deyirlər ki, tutuqlamışıq, itilatda, yəni orada əmniyyətdə sorğu altında da adam döyülür, iğnə vurulur biləsinə, nuxoşluq ilə üz-üzə qalır. Amma yenə bu ailələrin səsi çıxmır. İstəyim deyim ki, biz buzun o suyun üz tərəfində, üzündə görüşən buzun qisminə baxırıq. Yəni, altı qismini görmək imkanımız yoxdur. Orada bir səndə azad bir media yoxdur, azad bir qazetçilik yoxdur. O səbəblə insanlar qorxurlar. Çünki o həyatları, o məmləkətin içində bu məmurların əlinin altındadır. Hər şeylərini dağıda bilərlər. Şirkətlərini dağıda bilərlər, ailələrini dağıda bilərlər və dağıdıblar da burada kimində. Ancaq burada mən qəsd etdiyim məsələ budur ki, o məmləkətdən dışarı ayı məmləkətdə gedəndə də bunların başları yenə də çünki əllə burada müzalidə verəcəklər, gələrlər Güney Azərbaycanı təmsil edəcəklər, milli haqlarımızdan danışacaqlar. Başqa məmləkətlərdə də mültəci olaraq, yəni sürgün olaraq da həyat yaşayırlar. Bunların da həyatı çox zor günlər ilə üz-üzə qalır və son zamanlarda biz görürük ki, keçən proqramda da mən işarə elədim, Türkiyədə də bir çox Güney Azərbaycan milli fəalı sürgün kimi bəzi şəhərdən o şəhərlərə, qəsəbələrə göndərilir. Bəziləri vardı İrana geri göndərmə təhlükəsindən üzlədilər. Örnəkdə bizim Güney Azərbaycan sənətkarı Xosru Əmiri keçənlərdə elə Birləşmiş Millətlər təşkilatına da bir çox təşkilat o məktub yazdı göndərdi. İndi hələ da davam edir. Yenə də buradan mən də vurğu yapmaq istəyirəm ki, bizi duyan, eşidən təşkilatlar, dərnəklər, ya milli fəallar, tanınmış insanlar Birləşmiş Millətlərə o məktubları göndərsinlər. O adamın İrana qayıtması, onun canının təhlükəsi ilə bahasını qurtula bilər. Və bu tip bir şeylər örnək gətirdim. Bir çox məmləkətlərdə, özəlliklə də böyünləri Türkiyədə bir çox sıxıntılar yaşayırlar. Onların əhvalatını, necə ki bunları bəyəkləri bizdən öncə də Cəlilə xanım çox sağ olsun, bunları Birləşmiş Millətlər Təşkilatına götürür. Mən düşünürəm ki, bizim siyasi təşkilatlarımız da insanlarımızın arxasında durması lazımdır, bunları məktub yazmaları lazımdır, Birləşmiş Millətlərə getmələri lazımdır, hətta Türkiyə Cumhuriyyətinin İş İşləri Bakanlığı, nə bilim, Diş İşləri Bakanlığından görüşmələri lazımdır ki, insanlarımıza bir türlü bir unvan sərgiləmək lazımdır, onlara müdafiə etmək lazımdır. Çünki bizim milli hərəkətin bir qolu içərdə isə,
Başka golda içeridekiler çok sıkıntı dağıdılar. Bu gerçekti, bunu tanılmazdı. Onların ailelerin yanında olmak, onlara vəkil, yani demir avukat tutmak, ne bileyim onların problemlerini dünyaya taşımak. Bunlar hamısı çok zoruyla olur. Bu haberler çok az yansıtabilir. Bax, sadece Yala Hanım onu da deyir ki, mesela orada yaşlı Pərviz Bey Siyabi milli faaldı. Çok geçmişten, yani demir onlar birisi, tutuklu birisiydi. Milli faaldı. Bu insanın əhvalatı indirilen demir onlar durumu çok kötü bir vəziyyətdədir. Ancak oradaki detayları içeriden elə Cale Hanım'a ya bizim kimin gazetecilere, medyalara daşımaq lazımdır ki, bu da Güney Azərbaycandakı milli faallarımız, gələm sahiblərinin görevine düşür. Ama eşikdə də mən düşünürəm ki, bu iş olması lazımdır. Yani bizim milli faallarımıza, insanlarımıza, ki Güney Azərbaycan milli mücadiləsini müdafiə edirlər, onlara sahib çıxmaq borcumuzdur deyə mən düşünürəm. Hürmetli Kerim Bey, söz sizlerdir. İni mevzuyla bağlı sizin de fikirlerinizi öğreneyiz, zahmet olmasa. Çok teşekkür ederim. Hem sizi, hem değerli Məhsud Bey, Mehdi Bey ve bütün izleyicileri selamlayıram. Demiştik ki, dert bir iki olsa adam onu danışar. Ancak dert o kadar çoktur ki, insan bilmir hangisini hardan başlayıp danıştır. Bəli, bu günlerime Güney Azərbaycanda milli faallarımız ki, məncə o milli faalların hamısı bir ve bir azadlığın bayraqlarıdırlar. Biraz uzadan danışırız. Bu şəxslər eyni zamanda da öz canları ilə, malları ilə, öz belə deyək ki, bütün imkanları ilə vətən uğrunda fəaliyyət göstərirlər. Bütün var yoxlarını ortaya qoyurlar. İki moridə dəyərli dostlar deyindi. Yəni bütün belə deyək ki, milli faallar bizim üçün dəyərlidir, eynidir. Məsud bəy və Jale xanım yetərli qədər məsələni açıqladılar. Eyni mövzuda mən istərdim ki, əgər icazə vursanız, həm Pərviz bəy Siyabi, həm Xüsusov bəy Əmirə, Məsud bəy deyindilər. Mən də deyinim, Xüsusov, Məsud, Pərviz bəy Siyabının tutuqlanma səbəbi nədir? Bunu bəlkə bilməyən izləyicilər vardır. Bu, 99-cu ildə, yəni 3 il əvvəl, İran tarixində 99-cu il deyirəm, 2020-ci ildə bu Ərdəbilin Ciral Parkında İranın Azərbaycana qarşı apardığı siyasətləri protesto edirdilər. Bir tərəfdən Azərbaycan Qarabağda belə deyək ki, haqlı savaşını aparırdı, Qarabağın azadlığına diplomatik və əskəri savaşını aparırdı. Güney Azərbaycandakı milli faallar, Güney Azərbaycanların hamısı ürəyi Azərbaycanlandır və birlikdə də belə deyək, Ərdəbildə, Ciral Parkında yığışıb və İran siyasətlərini protesto edirdilər. Başqa şəhərlərdə də var idi. Pərviz bəy Siyabı o protestoda, o da ki dinc bir protesto idi, yəni tamamilə səssiz, dinc bir protesto idi, orada tutuqlandı və ilk başda 16 il buna zindan hökmü verdilər, 77 yaşında bir insana. Ki əgər o 77 yaşındakı insana bunu 16 il tətbiq olunsaydı, bu 93 yaşında və ya 93-94 yaşında zindandan çıxacaqdı. Allah uzun ömür versin, sağlıqlı ömür versin. Daha sonra bu 16 il 6 ilə düşdü və belə deyək ki, hələ də çox ciddi bu Pərviz bəyin sağlıq sorunları vardır. Pərviz bəy eyni zamanda da özdə hüquqçudur. Tehran Üniversitesinin hüquq məzunudur. Qayb nə danışacağını, nə edəcəyini yaxşı bilir. Vəli, əsas məsələ budur ki, Pərviz bəy özü bir video yayınlayıb, orada da bunu deyir. İkinci və önəmli məsələ budur ki, İrandakı o əmniyyəti inirlər, güvənlik birimləri nə inir? İrandakı o, belə deyək, komisyonu pezeşi deyirlər, tip komisyonuna, oradakı üyələrə baskı yapırlar ki, götürün, raporda yazın ki, bu sağlıqlıdır. Yəni, siz 77 yaşındakı bir insandan nə istəyə bilərsiniz? Bir, 77 yaşındakı insanın nəyindən qorxursunuz? Bu, onu göstərir ki, rejim həqiqətən bir qorxu aşamasındadır. O, digər tutuqlu soydaşlarımız var, onlarca soydaşlarımız var. İndi bir-birin hamımızın adı təəssüflə ağırlığında deyil. Vəli, bir neçə gün əvvəl Yürüş bəy Mehrəlbəlinin anası, hörmətli anası bir video yayınladı və dedi ki, İran rejiminə deyir ki, onlar hamısı mənim öz balamdır. Bugün Güney Azərbaycandakı əhval ruhiyyə həqiqətən bundan ibarət. Bugün Güney Azərbaycanda hər evdə ən azı bir vətənsevər milliyyətçi varımızdır.
İndi bəlkə bu milliyyətçilik dərəcəsində fərqli yorumlar ola bilər, fərqli baxışlar ola bilər. Amma artıq Azərbaycan Milli Hərəkəti bugün Güney Azərbaycandakı birinci söyləm və ya qoftiman olub. Və bu söyləmin gəlişməsi İran İslam Cumhuriyyətini, daha doğrusu Tehran rejimini qorxudur. O yüzdən baskılar çoxalmaya başlayıbdır. Bayaqlarıma hörmətli Cari xanım da dedi. İran İslam Cumhuriyyəti nə edir? Göllərimizi qurudur, təbiətimizi qurudur, ekonomimizi məhv edib deyə hər mənada Güney Azərbaycana savaş açıb deyə. Bu məsələyə direnən igidlərimiz var. Bu igidləri tutuqlamayla çalışırlar ki, toplumdan göz qorxusu alsınlar. Ancaq bu artıq bu saatdən sonra mümkün deyil. Çünki Güney Azərbaycan Milli Hərəkəti və Güney Azərbaycanlar artıq o aşamaya geçiblər. Və Güney Azərbaycan Milli Hərəkəti bu günlərimə İrandakı o gedən proseslərdə ciddi bir təyin edici bir rolu vardır. İkinci mövzu ilə bağlı ki, mən də deyinmək istərəm, Sayın Məsud bəy çox yerində və haqlı deyindi. Xaricdəki milli faallarla bağlı, əlbəttə bu xaricdə fəaliyyət etmək güneydəki qədər çətin və təhlükəli deyir. Ancaq İranın baskısı İrana, bu dövlətə qarşı olanlara sadəcə İranda deyil, xaricdə də devam edir və ciddi baskılar var. Bəzi soydaşlarımız həqiqətən bu məsələ ilə bağlı. Ancaq bir məsələ var. Təbrizdə bir Güney Azərbaycanda səslənən bir slogan var. Təbriz, Bakı, Ankara. Və Ankara, Bakı, Təbriz birlikdə güclüyüz biz. Bizim hər zaman bütün Türk dövlətlərinə baxışımız fərqli olubdur. Onu özümüzdən bilmişik. Xüsusilə Azərbaycan və Türkiyəni özümüzünkü bilmişik və elədir də. Yəni bu mümkün deyil bu günlərimə. O İranda Qarabağ savaşında çıxdılar, dedilər ki, sizə nə, Qarabağdan sizə nə? Biz dedik, biz Azərbaycanın özüyük. Qarabağın hər hansı bir nöqtəsində fəth edilən torpaq, işqaldan azad edilən torpaq mənimkidir. Orada dökülən qan da mənimkidir. Elə o, bugün Azərbaycandakı dövlət də mənimdir, əsgər də mənimdir, bütün qurumlar da mənimdir. Çünki mən Azərbaycanın özüyəm və bu bizim cevabımız faşist panelanistlərə oldu. Həqiqətən odur. Milli fəallarımız baxış açısı ondan ibarətdir. Onlar üçün milli düşünürlər, baxış açıları ondan ibarətdir. Xüsrov bəy Əmiri də onlardan biridir. Mən icazə bursaq biraz məsələyi şəxsiləşdirir. Mən Xüsrov bəy Əmiri mənim əski ev arkadaşım. Biz bərabər bir evdə qalmışıq. Mən Xüsrov bəyin nə qədər milli, ruhiyyəli, düşüncəli insan olduğunu bilirəm. Daha əvvəllərdə Azərbaycanda olubdur. Akademik təhsilatı vardır. Və həqiqətən həm o musiqisini, həm ruhunu tamamilə vətən üçün adayan bir şəxsidir. Həm özü, həm ailəsi, həm qardaşı ki, bugün Avropada yaşayır. Bunlar ailəcə vətən üçün mücadilə edən insanlardırlar. O yüzden Xüsrov bəyə yaşanan bu sıxıntı ki, vardı Türkiyədə və Məsud bəy də ona deyindi. Ümid edirəm tezliklə bu sorun gedərilsin. Çünki biz belə deyək ki, İranda bir faşist rejimlə qarşı-qarşıyayıq. Oradakı milli fəallar da bizi, biz onları, onlar bizdir. Bu milli azadlıq hərəkatının iki qanadı var, biri xaricdədir, biri daxildədir. Vəli xaricdəki qanad xüsusilə Azərbaycanda və Türkiyədə biz öz dövlətlərimizdən, yəni bugün Türkiyə Cumhuriyyət Dövləti ilə yenə bizim dövlətimizdir. O yüzdən milli fəallarımızın bu dövlətlərdə ən azı müqtədi düzeydə rahat olmalarını tələb edirik və bu da bizim qayət doğal haqqımızdır. Əgər Türkiyə Suriyanın kuzeyində, şimalında teröristlərə qarşı operasiya aparırsa, Təbrizdə nə olur? İnsanlar çıxırlar və Türkiyəni dəstəkləyirlər. Türk bayrağını çıxardırlar. Çünki Türkiyəni özlərindən bilirlər. Necə ki, Azərbaycanı özlərindən bilirlər. Və əminəm ki, Türkiyədəki o bu konuyla ilgili olan məsullara da yaraşan bundan ibarətdir ki, Xüsrov bəy və Xüsrov bəy kimi dəyərli soydaşlarımızın sorunlarını acilən həll edilsin və bir tərəfdən də belə deyim ki, düşmənə də fürsət verməyək. Çünki dilimlə Xüsrov bəy ilə bağlı ciddi bir sorun olursa, sabahlarıma bütün bizim milli fəallarımız ki, Türkiyəni müdafiə edirdi, deyərlər, baxın, sizin müdafiə etdiyiniz dövlət odur. Sizi sahiblənmir. Yəni biz bir yerdən deyil, ən azı neçə yerdən bu məsələ ilə bağlı töhmət almış oluruq, yaralanmış oluruq.
Çok teşekkür ederim Rusif Bey. Buyurun. Söz sizde. Nəyim Bey, söz sizdədir. Mən istəyərdim həm birinci sualla bağlı, həm də hörmətli bəylər də çox vacib və yerində maraqlı bir məqama toxundular, mövzu qaldırdılar. Həmin o milli hərəkatçıların, milli fədailərin həm daxildə, həm də xaricdə üzləşmiş olduğu çətinliklər və bu və digər şəkildə İranın təhdid və təzyiqləri. İndi sualımı da elə bu istiqamətdə verim ki, misal üçün bu oturumlarla bağlı və s. bu müəyyən çətinliklər olurmu və yaxud da xüsusilə də bu istiqamətdə həmin ölkəyə gedən insanlara, bizim soydaşlarımıza fərqli bir ayrıcalıq olurmu bu məsələ ilə bağlı ki, həqiqətən də İranda zülmə məruz qalıblar, işkəncələrə məruz qalıblar və pənah gətiriblər başqa bir ölkəyə. Orada onlara bir ayrıcalıq tanınırmı? Dəyərli izləyiciləri və siz əzizləri salamlarım, hər vaxt sevgili olsun. Əslində Sayın Kərim Bəyin, Əhməd Bəyin dedikləri kimi bu ölkələrlə biz öz ölkəmizdilər, biri elə öz ölkəmiz, biri qardaş ölkə sayılır. Hər halda bunlar toxunubdur, böyük faydaları vardır, gələcəkdə olacaqlar və bəkləntilər vardır. Bunlardan ancaq onların da özlərinə görə sıxıntıları, sorunları, problemləri vardır. Bəlkə də yetərincə ilgilənə bilməyiblər, əlavə maraq göstərə bilməyiblər. O əsasda bizlər bu sorunları çatdırdıqdan sonra bir ayrı davranışla biz uyduq və bəkləyik. Amma bu sorunlar gündəmə gəldikdən sonra, bu problemlər ortaya qoyulduqdan sonra yenə də onun çözülməsində və həll olmasında bir çaba sərf edilməzsə, orada bir miqdar soru-sual işarəti də oluşadır. Biz bilirik ki, Ankara, Tehranın özünə görə bir dünya uluslararasında olduğu kimi bir işləri vardır və təbiətən bizdə Türkiyəyə yük olmaq istəmirik. Ancaq Xan Kərim Bəy dedik ki, bəzən çox belə ibtidai istəklər də olur ki, ən azından milli fəallar sürəcə bir miqdar rahat etsinlər ya bu oturma izni ilə ilgili və bağlı bu qədər qayğı çəkməsinlər və əndişə etməsinlər. Nə isə bu hələ tamamən sözü məqli gərçi böyük-böyük bir faydalar da toxunubdur. Ara sırada görürsünüz ki, belə sıxıntılar çıxır. Bəzən də bu orta səviyyədə yaşayıb üzrə olan məmurlarını görürsünüz ki, bilmədən bir öz inisiyativləri də olur. Bu üst düzəyə bu daşıldıqdan sonra orada da həll ola bilər. Keçmişdə də bizim keçən aylarda bir neçə yoldaşımız üçün bir para sıxıntılar çıxdı ki, elə bu ekranda gördüyünüz yoldaşlarımız, Sayın Məsud Bəy və Sayın Kərim Bəyvari yoldaşlarımızın bu məsələni gündəmdə tutması ilə və bəzi referans və mərcələrə başvuruları ilə onların da sorunları çözüldü və bu dedirəm ki, bu adları çəkilən bizim əzizlərimiz özəliklə Sayın Xosrov Bəymiri ki, son gündə bir miqdar daha o zaman açısından sıxışırdır məsələ. Onun da bu problemi həll olsun, daha belə bir şeylərdə də biz ilişib qalmaya. Buradan da bilmirəm, bir suala da mən cavab verə bilərəm mi? Əlbəttə, bəli, buyurun. Bu içərdə biz görüntülərini və onların şəkillərini görürük, yoldaşlar, bacılar, qardaşlar, bir neçə gündür, neçə həftədir bunlar tutuqlanıblar, gözaltına alıblar. Deyə bilərik ki, bəzən bunlar tutuqlanmayıblar, oğurlanıblar. Yəni, elə də olur. Gəlirlər, bir yerdə götürürlər, aparırlar, bir neçə gün xəbərsiz qalır ailələri. Ondan sonra arayırlar bir neçə saniyədək, telefonda deyirlər ki, biz filan yerdək. Daha bu tutuqlanma deyildir. Tutuqlanma elə olar ki, məhkəmə tərəfindən rəsmi bir qərar filan gələrlər, ondan sonra çağırarlar, gedər. Ancaq bir uğurlar yapardıqdan sonra da onun adı elə uğur olar. O şəkildə əslində, özür istəyirəm, Mehdi bəy, elə digər variant da o qədər fərqlənmir. Məruz baxıblar ki, bəlkə etiraf alsınlar. İnsanların da bu direnci güclü və bu treş oldu, bu direnç astanası, rahmet astanası fərqlidir. Hər halda onlar bizim üçün əzizlər, sonuna qədər müqamət etsələr, bilə ki, nə də biz onları bir milli fəal kimi əzizimiz qəbul edirik. İşdir birdən-biri bu ağır baskıların altında bir sözlə demiş olsa, məcburi bir etiraf etmiş olsa belə, yenə də
biz onları elə işkəncə altında etiraf kimi qəbul edəcək və başqa bir yerə də yormayacaq məsələni. İndi başlarında biz bunları öngörürük. Keçmişdə də buna bənzər bir şeylər. İndi bir ayrı məsələ də mən istərdim. Çoxum mən deyəkən onu vurğulayam, sonra onu sizə tapıram. Buyurun, nədir? Bəlkə dəyərli izləyicilərimizin bəzilərinə bir daha da sual olar ki, bu tutulanlar, göz altına alınanlar nə üçün bu günə küplər, nə üçün işkəncə olurlar? Əzizlər, əlbəttə məndən daha çox bilənlər də vardır, ancaq o bilənin üçün də bunu burada çatdırmaq istərdim. İnsanlar doğal və təbii olaraq azadlıq və ədalətin dalı üstə gedirlər və getməkdədirlər. Ədalət dediyimizdə toplumda, ictimadə və cəmiyyədə bir sərvət toplanıbdır, fərqli-fərqli dəyişik-dəyişik sərvətlər ki, insanlar istərlər ələ səviyyə, arba bir şəkildə o sərvətləri bunların əli yetsin. Daha bu ayrıntılarla mən keçmirəm, elə buraya qədər yetsin. Və azadlıq işdə də insanlar istərlər ki, toplumda olan o qudrət ki vardır, güc vardır, ondan da öz paylarını götürsünlər, ya burada da bunların bir payı olsun, paydaş olsunlar, səhmlər olsun, hissələr olsun. Ya birbaşa doğrudan, ya da ki, dolayısı yollarla istərlər ki, bunlar da payı olsun. Dolayısı yol dediyimizdə, məsələn, təmsilcilərini, vəkillərini göndərirlər, amma bilirlər ki, bunların sözü orada deyiləcəkdir. Nəysə, bu hər millət üçün keçərlidir, hər toplumun bireyləri üçün, fərdlər üçün keçərlidir. Bizdə də o şəkildə bu etibarlıdır və keçərlidir. Demək ki, bizim millətimiz də azadlıq və ədalət istəyir. Ancaq bəzən elə olur ki, toplumun fərdlərinin hamısı bu məsələni gündəmdə tutmur, ya bəzən ciddiyə almır, ya nə edəcəyini bilmir və bu da yenə də bir yerə qədər məqbuldur. Bu da bu məsələni təqib etməyə bilər. Ancaq zamanədən və toplumdan bilən insanlar da olar ki, onlar o öz vaxtlarından vurarlar, şəxsi mənfəətlərindən keçərlər, yuxularından vurarlar, yuxusuz qalarlar, millət uğrunda yorularlar. Onlar milləti mənfəətini düşünərlər, o millət mənfəətinin içərisində öz çıxarları, öz mənfəətləri də görünür və gələcək nəslin mənfəəti görünür. Bizim bu əzizlərimiz belə bir istəkləri vardır. Bir qısa bir şey də artırım və sözü sizə bıraxım. Buyurun, buyurun, buyurun. İqtisadda, ekonomidə Nobel ödülü, Nobel mükafatı qazanmış olan Amartya Sen'in bir kitabı vardır. İranda, Farsıda bu tərcüm olubdur. Yəni, biz neyləri artıq xitab etdiyimiz üçün bu şəkildə də bəzən bir ifadəmiz də olur. Farsıda konsept məsabı azadidir. İnkişafın təməlində azadlıq yer alır. Sözün özüdür. İnkişaf etmək üçün, polsa üçün azadlıq gəlir. Və azadlıqdan da danışır, onları açır və mən qısaca istərdim deyəm ki, bu polsa və azadlığı, inkişaf azadlıqdan danışdığımda 5 çeşit bu sözü vardır orada bu iki məsələ ilə bağlı. Biri iqtisadi polsa-dır, inkişafdır. Biri siyasi azadlıqdır. Və biri ictimai toplumsaldır, biri şəffaflıqdır, transparensidir, biri də təhlükəsizdir ki, belə bir şeylərdir. Bunlar dərs kitablarında filanlarda keçir də, amma lüzumən hər kəsə bunu gedib oxumasına bəlkə gərək yoxdur. Oxusalar nə əla. Amma oxumasalar da zaten insanlar təbii olaraq, doğal olaraq bunların ardınca getməkdədir. Bizim milli faallarımız Azərbaycan adına, Güney Azərbaycan adına çalışan bu milli faallarımız bu faktorları əldə etmək istəyirlər. Yəni, bizim bölgəmiz üzərində yaşadığımız coğrafiyanın inkişafını, tərəqqisini, tövsəsini istəyirlər, azadlıq istəyirlər. Kimlər üçün? Vətənimiz üçün. Kimlər üçün? Vətənimizin üzərində yaşayan, topraqların üzərində yaşayan insanlarımız üçün bunları istəyirlər. Bu əzizlərimiz ekranda az öncə bunların şəkillərini gördüyümüz, adlarını orada gördüyümüz əzizlərimiz, bacılarımız və qardaşlarımız bu faktorları millətimiz üçün istəyirlər. O yüzdəndir ki, Tehran rejimi zəftini ala bilmir, dözə bilmir, taqət gətirə bilmir və bunları göz altına alır, tutuqlayır, əziyyət edir, işkəncə edir, bəlkə yollarından sarsıtdı, bəlkə bunları susturdu. Ancaq yoldaşlarımızın dediyi kimi bu əzizlərimiz bəziləri bundan öncə də dönə-dönə tutuqlanıblar, bunlar məhbus olublar, ancaq çıxdıqdan sonra da yenə də
daha taymaz bir şəkildə, sarsılmaz bir şəkildə böyük bir iradə ilə öz müqəddəs və qudsal hədəfimizə, amacımıza doğru hərəkət etməkdədirlər və millətimizin ayrı fərdlərinə də istəklərini çatdırırlar. Gün o gün olsun ki, bizim millətimizin bu indiyə qədər milli fəal adını tanınan kəsimi deyil də, bəlkə bir çox hissəsi bu məsələyə vaqif olsunlar, bir olumlu baxsınlar, müsbət baxsınlar, çünki onların haqlarıdır, onların mənfəətləridir bu qəzədə, bu məsələdə tamamən sizə keçibdir. O şəkildə millətimizin bir miqdar daha çox bir hissəsi Güney Azərbaycan məsələsi ilə ilgilənsə və maraqlansa, daha baskılar bu qədər bizim üzərimizdə, milli fəalların üzərində ağır olmaya bilər və ondan sonra deyir ki, gün gələr Azərbaycan da bilər. Buyurun söz. Hörmətli Məsud bəy, indi isə söz sizdədir. Mən, siz özünüz də gedişatda bir maraqlı detala toxundunuz. Elə istəyərdim, müzakirəmizi də o istiqamətdə davam etdirək. Xüsusilə də bizim günəli soydaşlarımıza, bazı və qardaşlarımıza edilən işgəncələr, zülümlər, həbslər, qanunsuz həbslər, ümumiyyətlə bu və ya digər şəkildə edilən zülümləri biz bacardıqca beynəlxalq müstəviyyə daşımalıyıq, düzdürmü? Və bununla bağlı hörmətli Jalə xanıma da sual verdi, görülən işlərlə bağlı bizi məlumatlandırdı. Mən istəyərdim elə sual, eyni sualı sizə də ummalıyım ki, biz bugün bunu etmək üçün hansı işlər görürük və xüsusilə də bunu tutaq ki, beynəlxalq müstəviyyə daşıdıq. Bacardıq bunu beynəlxalq müstəviyyə daşımağı. Bu və ya digər təşkilatlar, qurumlar bu məsələlə maraqlandılar, gündəmə çevrildi və müzakirə edildi. Bunun İranda biz necə təsirini görürük? Yəni, bu İran hökumətinə bu və ya digər şəkildə təsir edir mi ümumiyyətlə? Mən, Rusif bəy, burada bir şey vurgulayım ki, biz yetərincə yox. Biz bu işi görmürük. Yəni, bir tane ərk cəmiyyəti, yəni Jalə xanım və onun ətrafındakı dostları bu işləri görürlər. Ancaq bizim bütün siyasi təşkilatlarımızın da görəvi budur. Ay, bu vaxtda nə işləri görürlər, hansı müraciətlərdə bulunublar. Bu da özü bir çox önəmlidir. Düşünün də bir dənə təşkilat, ya bir dənə cəmiyyət bu işi görsün. Bir tərəfdən də 10 dənə təşkilatı siyasi bu işi görsün. Yəni, müxtəlif fişarlar gətirilsin, müxtəlif böqodirlər burada dosyalar hazırlansın. Mən düşünürəm ki, böyük bir boşluqla üzrəyək. Yəni, biz hər iş söhbətdən danışırıq da, ancaq boşluqlardan da danışmamız lazım. Çünki boşluqlarımızı bilməzsək, onları qüvvətə çevirməyin nə yolunu öyrənməmiş oluruq. O səbəblə də mən düşünürəm ki, böyük bir boşluğu doldurmaq üçün hər kəsin boynuna bir vəzifə, çünki özəlliklə də siyasi təşkilatlarımızın. Yəni, bunlar hamısı siyasi bir alandır. Bu məsələlər çevrə məsələsi olsun, tutuqlananlarımız olsun və hətta onların ailələrinə təhdidlər olunsun ki, bunlar dilə gəlinmir. Baxın, burada elə Kərim bəy də, Mehdi bəy də, mən özüm də siyasi məhbus olmuşuq. Yəni, bir sən tutuqlanırsan, əsasən bu işin gerçəkdən də görünən üzüdür. Görünməyən üzü çox acı verən üzü də görünməyən üzüdür. Yəni, sən ondan sonra bir dəfə tutuqlandın, ondan sonra sənin iş imkanın, ailən, gedişatın, qonaqlıqlara getmək, hər nə mənəm. Yəni, ədəbi fəaliyyətin, siyasi fəaliyyətin, iş fəaliyyətin hamısı etki altına alacaqdır. Yəni, hər yerdə sən gözətim altın olacaq. Bir işə getdin, oradan səni qovmaq üçün gəl, müxtəlif bəhanələr ötürəcəklər o şirkətdən, o fabrikadan səni qovmaq üçün. İstəyim deyim ki, orada ailələr illaki də bu dediğimiz kimi tutuqlanların baxsaq çoxu, %80-i kişidir, yəni ərkəkdirlər. Bunların ailələri, bunların xanımları ən zor günləri onlar yaşayırlar. O səbəblə də bizim bütün təşkilatlarımızın boynuna düşür ki, bu işləri görsünlər. Amma yeri var, burada mən bir şey də burada vurgulamaq yapmaq istəyirəm ki, bəlkə 2 il bundan qabaq da Quzey Azərbaycanımızda, Güney Azərbaycandakı milli fəallardan, yazarlardan, qələm əhli olanlardan Quzey Azərbaycanda da var idilər. Onlar da oturum məsələsi ilə sıxıntı yaşayırdı. Hətta yadımda da mən özüm açıq bir məktub yazdım Sayın Prezidentimizə ki, oradakı insanlarımıza biraz ayrıcalıq tanınsın. Baxın, siz bəyəxla burada dediniz, ayrıcalıq tanınıbdır. Mən deyirəm, yox. İndi bugün, o gündən bugünə Quzeydəki güneylilərə bir imkan yaranıb. Yəni, bunların işləri rahatlaşıb, oturum ala bilirlər. Hətta bildiğim qədərilə birilin əvəzini, 2 illik belə oturum veriblər də, heç çıxıntı da yaşamayıblar. Mən bunu deyirəm ki, bu ayrıcalıq ən azı Azərbaycan Cumhuriyyətində yaşanıbdır. Biz, amma əsasən, çoxunluq olaraq, bəlkə də 190-dan çox sürgünə gələnlər, insanların Türkiyədə yaşayırlar.
Yəni Avropaya, Amerika'ya gedən adamların sorunları yoxdur, amma əsasən sorun yaşayan Birləşmiş Millətlərə baş vuranlar insanların çoxunluğu Türkiyədədir. Amma son zamanlarda biz görürük ki, Türkiyənin özündə də keçən proqramlarda da mən işarələdim. Məsələn Süheylə Karıcər, məsələn burada yadımdadır, Yanar Sönməz, indi Xosrə Əmirin haqqında danışdıq. Şəhriyar Gələvani. Ya bu tip dostlarımız da qələm sahibi milli faallar da vardı. Bunları qəsəbələrə, şəhərlərə göndərirlər. Yəni bir toplaşaq bir yerimiz yoxdur. O səbəblə də mən düşünürəm ki, Kənada Azərbaycan Cumhuriyyəti, Azərbaycan Azərbaycandır. O tay bu tay da yoxdur deyirik. Gerçəkdən ora oydakı dövlət bizim də dövlətimizdir. Ancaq bizim haqlarımızı savunacaq qədər, yəni o ayrılıcılığı bizə tanınması lazımdır. Yəni Türkiyədə ya başqa məmləkətdə də sorun yaşayanlara da bu ayrılıcılıq tanınması lazımdır. Nə demək istəyirəm, o pasığı desəm? Məsələn, burada daha öncələrdə Türk soylu bəlgəsi verdilər. İndi bunun soydaşlıq bəlgəsi olur. Hər nə olur olsun, məncə bu insanlara Türkiyə, Azərbaycan tərəfindən bizlərə də biz gedib indi hələn İran sifarəti səfirliyindən, İran dövlətindən deyəmək ki, bizə soydaşlıq bəlgəsi verməz əslən. Zatən bizi Türk tanımır ki. Gedək onlardan soydaşlıq bəlgəsi istəyək. Bəs bunu kimdən alacaq? Hansı mərcəyə qanundan alacaq? Mən düşünürəm ki, Azərbaycandakı demək olar, siyasi alanda olan insanlarımız, partiyalar, yetkili insanlara mən buradan səslənirəm ki, Güney Azərbaycan milli faallarına, tanınmış insanlarına, qələm sahiblərinə bir türlü bir ayrı-rızalığı tanıtmaları lazımdır. Onların arxasında hətta Türkiyədə də durmaları lazımdır. Yəni, bir qapı açılsın, ən azı sifarətə biz gedək deyək ki, tamam, biz güneyliyik, dərdimiz budur, sorumuz budur. Biri-biri də bizi bir müdafiə etsin. Yəni, bizim, düşünün də, eşikdəki cibhəmiz, illaşı da Türkiyədə cibhəmiz böyünləri didərgin haldadır. Mən Kərim bəyin sözünə yenə qayıdıram, bəli, buradakı dövlət, Qüzeydə dalğalanan bayraq, Türkiyədə dalğalanan bayraq bizim bayrağımızdır. Bu gerçəkdir. Bunu da heç kəsə bir qoyduq, elə tarifi yoxdur. Hər nə sıxıntı olsa, çətinlik olsa, biz elə necə ki Qüzey Azərbaycanı müdafiə edirik Fıstan qabağında, İranın qabağında, önündə. Türkiyəni də müdafiə edirik. Türkiyəni də ən çox müdafiə edənlər genə də Güney Azərbaycanlılardır. Bu da mən vurğulamaq istəyirəm. Üstündə də dayanıram. Yəni heç bir sıxıntısı olmadan da deyirəm müdafiə etməyə çalışıram. Ancaq bu insanların haqlarını, bu insanları da daha bir rahat yaşasınlar, daha rahat eləyə bilsinlər, Güney Azərbaycanı müdafiə etsinlər, bir alanlar, bir ayrılıcıqlar tanınması lazımdır. O səbəblə də həm bizim təşkilatlarımıza, bu yüzden son olaraq səslənirəm ki, bütün siyasi məhbuslarımızı, dusiyasını, bütün siyasi məhbuslarımız haqqında Birləşmiş Millətlərə, ya Türkiyədə göç idarəsində, hamısına məktublar, yəni hər sıxıntılarında belə mən duymadım, eşitmədim, etməsinlər. Hamısı ələyək eləsində, bir dənə məktub yazmaq nədir? Aynı məktubu yazıb göndərmək nədir ki? Bütün hər kəsə, yəni biz siyasi məhbuslarımıza, siyasi insanlarımıza, siyasi qaçqınlarımıza müdafiə etsək, o insanlar da milli hərəkətə daha da sıx bağlı qalacaqlar və hərəkətimizi müdafiə edəcəklər. O səbəblə siyasi təşkilatlarımızı onumuna baxmayaraq, o filan kəsə yaxındır, bu behman kəsə yaxındır demədən. Mən bunu niyə deyə gətirdim? Azıq incikdən deyirəm. O filan kəs siyasi məhbus filan təşkilata yaxındır deməyəmək lazımdır. O milli hərəkətə aid insandır. O milli hərəkət olaraq da siyasi Güney Azərbaycan adını daşıyan bütün siyasi təşkilatlar da o insanımızdan, o zindanımızdan, o məhbusumuzdan, o sürgünümüzdən müdafiə etməsi lazımdır. Böyünləri bu konuda böyük bir axsarlıq vardır. Mən düşünürəm ki, yalvarıram ki, xahiş edirəm ki, bu məsələlər duyarsız qalmasınlar. Çünki biz bir olmayınca güclü olmayacaq. Mən burada nöqtə deyirəm, söz sizdə buyurun. Buyurun Kərim bəy, söz sizdədir, eyni mövzu ilə bağlı fikirlərinizi bölüşərdiniz, zəhmət olmasa. Təşəkkür edirəm. Mən iki mövzu haqqında istərdim deyinəm. Birincisi o Məsud bəy deyindi, ona bir qısa deyinim. Xatırlıram, 2 il bundan əvvəl Səmərqənd toplantısında Cumhurbaşqanımız Sayın İlham Əliyev Azərbaycanların dünyada sadəcə 10 milyondan deyil, 50 milyon Azərbaycandan söhbət etdilər, onların hüququnun müdafiəsindən söhbət etdilər. Çox təşəkkür edirəm Cənab Prezidentə, çox yerli və doğru bir söhbət idi, amma xahiş edirik ki,
Azərbaycanda çox yetkililər Cənab Prezidentimizin o söhbətlərini və o buyruqlarını yerinə gətirsinlər ki, xaricdəki vətəndə biz hər hansı bir imkandan söhbət etmirik, maddi bir bəkləntisində deyirik. Amma o prosedürlər ki, vardır, idari prosedürlər, onların həllində bu biraz yardımcı olsalar, gözəl olar və bu da elə milli birlik və bərabərliyin tam bir simvoludur. Bilirsiniz ki, artıq 31 Aralıq dünya Azərbaycanların dayanışma və ya həmrəylik günüdür. Bəlkə o ünvanın tamamilə layiqincə yerinə gətirmiş ola bilərik. Digər mövzuya qayıtdığımızda bayaqlarımı biz indi işin belə deyək ki, müsbət tərəfindən baxdıq. Bugün Güney Azərbaycan Milli Hərəkəti Güney Azərbaycanda həqiqətən ən təsirli siyasi qufdumandır və ondan dolayı başqa cəryanların o qədər söz sahibi olmadığını bilirik. Fəqət işimizin də bir zəif məsələ tərəfi vardır ki, buna da etiraf etməmiz lazımdır. Burada hamımızın bir bəbir bunda sorumluluğumuz var, məsuliyyətimiz vardır. O da elə həmin misal üçün moridlər olur, biz bunları insan haqları qurumlarına çatdıra bilmirik, sözümüzü yetişdirə bilmirik. Təşkilatlarımız hamısının bedun istisna deyirəm, ad səhmədən bu xüsusda zəif əməl edirlər və yetəri qədər adımlar atmırlar. O yüzdən Məsud Bey haqlıdır dediklərində, mən çox detaya girməyəcəm. Amma demək istədiyim məsələ bundan ibarətdir ki, xüsusilə bizim bəşəntimiz qurumlardan, təşkilatlardan, hətta dövlətlərdən bu siyasi bir məsələ deyil, bir insani məsələdir. Hüquq-u bəşəri və ya insan haqları məsələsidir. Bu məsələdə o tutsaqlarımızın, milli faallarımızın yanında olsunlar. Çünki bu günlərimə Güney Azərbaycanda gedən o mənfi və ya olumsuz gedişat sabahlarımı onun tüstüsü hamımızın, bütün Türk dünyasının gözünə gedəcəkdir. Biz o misal vuraq elə həmən Urmu gölünün qurudulması. Urmu gölü qurudulursa bunun tüstüsü sadəcə Güney Azərbaycanların gözünə getməyəcək. Bütün Türk dünyası gözünə gedəcək. Başda elə Türkiyə və Azərbaycanımız olmaqla bərabər. Aral gölü örnəyi vardır. Bu günlərimə milyonlarca soydaşımız, belə deyək ki, Türkistanda bu məsələdən əziyyət çəkirlər və Sovyetlərin ortaya atdığı o problem hələ də onlarca ildir gedir, devam edir. O yüzdən Güney Azərbaycanı, biz bəs bilirsiniz, mən bu biraz daha bu məsələni canınızda çırpaq şəkildə açıqlayım. Eşikdənki baxış bundan ibarətdir. Ya 30 milyon insansınız, 40 milyon insansınız. Gedin problemlərinizi həll edin. Yox, məsələ elə deyir. Məsələ elə baxmaq zaten bunu deməkdir ki, mən sorunu çözmək istəmirəm və ya həllini istəmirəm. Bugün İrandakı, belə deyək, İran vətəndaşlarının hamısı etnik ayrımı yapmadan bir tür o rejimlə problem yaşayırlar. Amma bəziləri daha çox problem yaşayırlar. Misal üçün, İranda türklər, sünnilər, qeyri-farslar daha çox əziyyət çəkirlər bu məsələ ilə bağlı. Amma bir tür rejimi ikna edə bilmirlər. Çünki rejim nə beynəlxalq hüquqa sadiqdir söz dinlər, nə də başqa dövlətlərin təhdidlərindən qorxar. Umurunda bilə deyil ki, bu günlərimə İrandan aydınlar, ziyalılar çıxır gedir. Bu bir həqiqətdir. Bugün İran demək olar dünyada yeganə ölkədir ki, iç savaş olmadan orada ən böyük göçə şahidlik insanlar oradan orayı tərk edir. Yəni, əslində rejimin də hədəfi bundan ibarətdir. Ondan dolayı, vəxti belə bir umursamaz bir rejimlə qarşı-qarşıyayıq, belə bir qəddar və cəllat rejimlə qarşı-qarşıyayıq, fərq etməz, istər orada ol 1 milyon, istər ol 40 milyon. Zaten rejim sənin hər alanında dixalət edir. Baxın, Baribozanın o Danimarkalı məşhur bu güvənlik aşamasında çalışan bir aydın bir yazardı. Deyir ki, diktator rejimlər məsələləri çözməmək üçün və siyasiləşdirmək, güvənlikləşdirmək üçün hətta ictimai məsələləri də gətirirlər, problem yaraldaraq əmniyyətləşdirirlər məsələni. Həmin məsələni biz bugün İranda şahidik. Nə edirlər? Həmin məsələ çox basit. Neçə gün əvvəl Urmu Üniversitəsindən bir hoca güya deyibdir ki, Urmu gölündən danışmaq bölücülükdür, təcrid tələbidir. Yəni, bu qədər özdə hüquq, güya hüquq hocasıdır və ya ustadıdır. Belə bir
düşüş səviyyəsi çıxışa mən ayrı bir sözüm yoxdur. Heç onu tartışmaq daxil istəmirəm. Heç ona mən nə hoca deyərəm, nə ustad deyərəm. Onun heç gedib, neysə, ayrı bir söz demirəm. Vəli, məsələ bundan ibarətdir ki, Güney Azərbaycan məsələsi, əgər məsələlər, problemlər çözülməzsə, bunun tüstüsü və dumanı hamımızın gözünə gedəcəkdir. Amma burada birinci vəzifədə mən də bunu bilirəm ki, bizlərin, yəni Güney Azərbaycan milli fəalları, Güney Azərbaycan siyasi təşkilatların, Güney Azərbaycan hüquqi təşkilatların öhdəsindədir. Bəli, tək başına bu işi biz ərk cəmiyyətindən gözləməmiz doğru olmaz. Amma eləyə bilərik ki, ərk cəmiyyətini dəstəkləyək. Bir çox siyasi təşkilatlar, bir çox yerlərə müraciət edərək, məqalə yazaraq, kitab yazaraq, bəyaniyə imzalayaq, kəpşənlər açaraq bu məsələni dəstəkləyək. O zamandır ki, eləyə bilərik bir, bəli, müfid adım atmış olduğumuzu söyləməmiz mümkün olar. Buyurun, hörmətli Mehdi bəy, sizin də fikirlərinizi öyrənək. Çox sağ olun. Bizim bir hüquqi fəaliyyətimiz ola bilər, bir həqiqi fəaliyyətimiz. Hüquqi fəaliyyətdə yoldaşlarımız dediyi kimi qurumlar, təşkilatlar, partiyalar və buna bənzər bir düzəl şəxslər eləyə bilərlər bu vəzifələrini və görevlərini yerinə yetirərlər və əllərində olan imkanları bu doğrultuda istifadə edərlər. Qullanırlar ki, əziz yoldaşlarımız da hər ikisi də bu məsələdə toplular və deyildilər. Amma bir ayrı məsələ də var ki, bir həqiqi şəxs olaraq, rey olaraq, fərd olaraq da millətimizin boynunda vəzifə və görev vardır. Onu da biz adırqamamalıyıq, ondan yayınmalıyıq məsələdən. Milletimizi bir növ təşkilini və bu görevin vəzifəsini yerinə getirməyə çağırmalıyıq, dəvət etməliyik. Bu mozunu açmaqla, gündəmdə tutmaqla, danışmaqla, mesajlarda bir-birimizə iletməklə, çatdırmaqla hər halda mövzunu və problemin nə qədər önəmli olduğunu vurgulamalıyıq ki, ondan sonra bəlkə cəmiyyətin, istimadın və toplumun bir gözə dəyər və həmabih bir hissəsi, bir payı da bu problemi gündəmdə tutmağa özünü borclu bilər. Elə olmadığı sürəcə bir azınlıq kimi qalırıq və bəlkə də heç bu milli məsələni bizim toplumumuz bilmədiyi üçün ciddiyə də almaya bilər. Bəzən görürsünüz ki, medianın etkisi altında insanların bilmədiyi bir məsələ o qədər ciddi bir problemə çevrilir ki, sanki o şəxs elə yuxudan oyandığından itibarən elə o uzva fikirləşirmiş və düşünürmüş. Halbuki onun gününə qədər heç xəbəri yox idi, bəlkə media ona çatdırdı. Bizdə bu hətta haqsız aslında da ola bilər. Ancaq bizdə bu haqlı davamızda biz çox sanıram ki, geridə qalırıq və əskik qalır bizim bu fəaliyyətlərimiz. Odur ki, hər kəs özünü borclu bilərək, müvəzzəf bilərək, bir bu ağırlığı çiynində duyaraq və hiss edərək hərəkət edərsə, bizim ən azından bu əziyyətdə olan, işgəncə altında olan milli fəallarımıza bir miqdar bu borcumuzdan ödənmiş olacaqdır onlara qarşı. Gərçi onların bizdən, bizim təşəkkürümüzə filan ehtiyacları yoxdur. Hər kəs o milli vəzifəsini yerinə yetirir. Odur ki, biz onların xəbəri olmasa belə də o azadçılıqda olan və məhbəslərin xaricində olan şəxslərin əllərində olan imkanların bu doğrultuda və bu istiqamətdə istifadə olunması sanıram ki, şərt və vacib bir məsələdir. Ancaq milli fəallar hər daim, həmişə bu mövzunu gündəmdə tutmaqla, vurgulamaqla, altını cızaraqını söyləməklə vətəndaşlara çatdırmalıdırlar. Vətəndaşlarımız da ikna olduqdan sonra bir an öncə və ilk fürsətdə bu öz vəzifələrini yerinə getirməlidirlər. Bu çünki milli məsələdir. Elə olur ki, millət şəxsi məsələyə belə duyarsız qalmır. Medianın bəlkə təbliği ilə, reklamı ilədir. Nə bilim, hansısa bir duygusal bir hərəkət filan ola bilər də, ancaq burada şəxsi məsələ deyildir. Amma milli bir məsələdir və bu milli fəallarımız şəxsi mənfəətlərindən keçirlər, arxa çevirirlər şəxsi mənfəətlərindən. Yoxsa onların biz tanıdıqlarımız
yoldaşlarımız özlerine göre bir normal yaşam bir düzenleri vardır. O düzeni bozuklar ve onun bozulması göz yumuklar. Saymaklar onun yanından keçiblər ki, olmasın bu yaşayış mevzusu. Yeter ki, mənim milletin okulunda bir olumlu ve müsbət bir adım atmış olum deyiblər bunlar. Odur ki, bizlerin de bu açıdan, bu pəncərədən baktığımızda vəziyyətimiz daha ağırlaşır, daha çətinləşir və gəlsə yerinə yetirə bilərik. Ağırlaşır ki, yerinə yetirməliyik, bu qədər. Yoxsa ağır ol deyib də bundan qaçmamalıyıq və yayınmamalıyıq məsələn. Odur ki, biz nə qədər onların sesi olmamışıq, onlara qarşı sanıram ki, utanmaq məhsul olacağıq. Onlar bizden bir şey istemediği sürece de biz hətmən ödəyik. Sırada olmalıyıq. Halbuki mümkündür. Bir gün ola ki, onlar bize tabii ki neden bizim hakkımızda bir adım atmadız, bir şömədiz, onu da çok böyük. İnşallah oraya gelip tatmaz ve elimizde olan imkanlarla, etkinlikle falan da bu meseleyi biz bir adım olur. Olsa bile de ileri götürmeliyiz. Ve bu da dedim ki, bu hapiste olan, işkence altında olan azizlerimiz, dostlarımız, arkadaşlarımız bir an önce bu ağır vaziyetten de kurtarsınlar. Tehran rejiminden adalet gözlenilmir. Çünkü onlar adil değiller maalesef ve son zamanlarda bunu ispat edipler. Ancak buna bakmayarak, buna rağmen ayrı baskılar onların üzerinde olan Mehdi Bey, özür dilerim, adaletli sizin davranmaya sesinizde müəyyən problemler var. Bəli, görürsünüz ki, həbs olunur, sərbəst buraxılırlar. Belə biz imkanlarımızı da bu şekilde istifadə edə bilərik. Onu da bu imkanlarımızı əsirgəməyəcəyik. Bu imkanları əsirgəməyək ki, inşallah yoldaşlar istəyirsə azadlığa və sərbəst yaşayışlar devam etsinler. Deməli, hörmətli Məsud bəy, mən istəyərdim indi hər üçünüz bu suala cavab verəsiniz ki, bəs çıxış yolunu nədə görürük biz? Mən belə başlayayım da, mən bir tənqidi yanaşdım məsələyə, yenə də tənqidən davam edim. Bizim əsasən bu nə şüarımız budur ki, artıq fərdi çalışmalarla heç bir şey əldə edə bilmərik. Biz təşkilatlaşmalıyıq. Bunu hamımızda, hər kəsin də dilinin əzbəridir. Ancaq bugün bir dənə böyük tənqid ki, yola çıxır budur ki, tamam təşkilatlaşdıq. Bizim var olan təşkilatlarımız gerçekten de təşkilati vəzifəsini yerinə yetirə bilirlərmi ya yetirmirlər? Bu böyük bir sualdır. Hər kəsimiz düşünməmiz lazımdır. Biz olduğumuz, yəni illa ki bəli bir təşkilatdan olmamız lazımdır. Bir qurumdan, bir dərnəkdən, bir fəaliyyət göstərməmiz lazımdır. Ama tək-təkinə olmur. İlla ki, xaricdə yaşayanlara söz söhbət gedir. Baxın, biz bir modern dünyada yaşayırıq. Biz bilirik ki, tək işinə, tək əlinə, tək əlinin misəsi olmaz. Tamam, biz buna inanmışıq. Ancaq biz təşkilat olduq, təşkilat adı daşıdıq da, bitti mi yani? Yani bir tane unvan oldu da bitti mi yani? Yo, mən düşünürüm ki, ən böyük vəzifə az qazı o zamana öhdələnmək lazımdır. Təşkilat gərək çalışsın, təşkilat gərək özün aktiv olduğunu göstərsin, təşkilat gərək təhlil ortaya qoysun. Təşkilat gərək BMT-yə, nə bilim, bir çox yerlə müraciət etsin, insan haqlarına müraciət etsin, bir çox qapıları çalsın, Avropa Birliyinə getsin. Nə bilim, hansı məmləkətdə onun üyəsi var, hansı məmləkətdə o təşkilatın dəftəri var, dəstəyi var. O məmləkətdə, o məmləkətin məclisinə, millət vəkilləri ilə görüşmələri lazımdır. Oradakı olan, var olan bağımsız təşkilatlarla görüşmələri lazımdır. Yəni bizim dərdimizi dünyaya axtarmaq lazımdır. Baxın, ilk proqramın ilk bölümündə Cahilə xanım qəşəng bir söz dedi. Dedi, baxın, gəldilər İrandan, dedilər ki, bir qədər adam gəldi, dedilər ki, İranda heç bir problem yoxdur. Zindan siyasi məhbusları heç biz işgəncə etmirik, belə şiflərinə də baxırıq, yiyib zəhlərini yedirik, döhtürə belə götürürük, dedilər. Amma sonra nə oldu? Sonra getdi, dedi, yox, biz aldığımız məlumatı görə siz yalan deyirsiniz. Hesab eləyin ki, İndi bütün təşkilatlar, bütün insanlar, bütün dərnəklər bu fəaliyyətlərlə, yəni öhdələndiyi fəaliyyətləri yerinə yetirsələr, biz İran rejimini dünyada rüsvay eləyə bilərik. Eyni halda da bir tərəfdən, yəni tək bizim görəvimiz İran rejimini rüsvay etməkdir dünyada, yox. Yəni dünyada məsələn, tutaram BMT bir İrana, nə deyim, bir şey imzalayacaqlar İran əleyhinə,
bu İranı qorxudacaqdır. Yox, mən elə də düşünmürəm, qorxutmayacaqdır. Amma abırsız etmək bir bölümüdür. İkincisi, və ən önəmlisi budur ki, içəridə fəaliyyət göstərən milli fəallarımız, insanlarımız, onlar öz güvən yaratmaq lazımdır. Onlar biləcəklər ki, artıq eşitə bunların səslərini duyuracaq, dünyaya çatdıracaq bir adamlarımız var, təşkilatlarımız var. Əgər otururlar, böyük söhbət edirlər, niyə bizim təşkilatlarımızı içəridə dəstəkləmirlər? Əsasən sorun elə buradadır. Çünki eşitəki təşkilatımız yetərincə içərdəki məsələləri, içərdəki insanları önəmsəmirlər. Bu, heç önəmsəmirlər anlamına gəlmir. Ha? Bu boşluqdan söhbət edir ki, daha da önəmsəmələri lazımdır. Daha da duyarlı olmaları lazımdır. Adam tutuqlanıbdır, 20 gün, 30 gündə yoxdur, başına min bəla gəlib, ailəsi təhdid olubdur. 20 gündən sonra bizim elə bir təşkilatımız çıxıb onun xəbərini doğru düzgün axtarmayıbdır, ətraflı axtarmayıbdır. Baxın, bunda tənqid etməsək, biz doğru yola getməyəcək. Vaxtı bir dənə xəbəri bir nəfər yazır, bütün təşkilatda öhdələr nə bu olubdur? Məələsəf, məələsəf deyirəm ki, bir ikisindən, üçündən başqasına geçəndə kopik eləyirlər, oradan götürürlər, sonra özləri bunları yayınlayırlar. Vəssalam, deyirlər bizim də vəzifəmiz bitdi. Yox qardaşım, sizin vəzifəniz bitmədi. Oradakı insanın başına gələn bəlaları detaylı axtarmanız lazım. Oradakı olan irtibatlarınızla irtibata geçib də bu adamın özünə nə olubdur, işinə nə olubdur, nənin xoşluğu vardı, ailəsi nə təhdid olubdur. Ətraflı yazmaq lazımdır. Dünyaya biz belə bir demək olar ki, axtarmalıyıq ki, bizim insanlarımızın başına nə gəlir. Tutuqlandı, bitdi, yəni getdi. Ətrafında nə ittifaqlar düşüb, bunları yazmaq lazımdır. Bu da bizim təşkilatlarımızın, bizim yazarlarımızın, bizim qazetəçilərimizin hamısının görəvidir. Ancaq yenə də bir nöqtəyə toplanmaq lazımdır. Biz didərgin çalışırıq, məələsəf, Rüsüb bəy. Didərgin çalışmaqlarında doğru düzgün sonucu olmur. Mən buradan yəni sözümü yekunlaşdırıram və demək istədiyim məsələ də tam budur. Biz elə Azərbaycan dövlətindən, biz Türkiyə dövlətindən də xahiş edirik ki, bizi bir araya gətirməkdə, nə bilim, da artıq nə deyim ki, bütün insanlara və hətta burada bir şey də vurgulayım ki, baxın, burada dedik bəyəkləri Xosrov Əmir haqqında məktub Birləşmiş Millətlərə, buranın köç idarəsinə məktub yola düşübdür və umarım ki, bütün təşkilat, Güney Azərbaycan təşkilatları o məktubu öz e-mailləri ilə Birləşmiş Millətlərə və Türkiyə Göz İdarəsinə göndərirlər, göndərsinlər. Eyni halda da bunu başqa tanınmış qazetçi, yazar, nə bilim, milli fəal, müstəqil çalışan insanlar da öz e-maillərini yazmaq lazımdır. Heç bir şey də bu da vurğulansın. Budur ki, bizim Azərbaycan Cumhuriyyətində də bir çox dövlətdən qıraqda təşkilatlarımız vardır. Bunlar da bu cibi işləri niyə təşəbbüs göstərmirlər? Bunlar da niyə Güney Azərbaycan təşkilatının bir yerə gəlməqə sıx bəzi insani məsələlərdə, insani məsələlərdə deyirəm, çevrə məsələsində deyirəm, qadın məsələsində deyirəm, bir çox insani hüquq ki, orada payım olur, onların haqqında ən azı işbirliyə dəvət edirəm. Yəni, siz bizim qapımızınızda, bizimkilər sizin qapınızı çalmırlar deyiləcəyən bir işbirliyə eləyək. Mən Quzey Azərbaycandaşı təşkilat başqanlarına xaric deyirəm, adamlarını xaric deyirəm ki, güneylilərlə irtibata geçin və işbirliyə geçək. Madəm biz bir millətik, məncə təşkilatlarımız da işbirliyə geçməkləri çox vacib bir şeydir. Buyurun. Buyurun Kərim bəy, söz sizdədir. Mən əslində bu sualın cavabı məncə bir neçə dəqiqədə cavablamaq mümkün deyir. Vəli çox özəl şəkildə mən deyim. O da bundan ibarətdir ki, biz doğrudur, Güney Azərbaycanda milli məsələdə ciddi və yetərli qədər şuraş sahibiq. Vəli mariflənmə məsələsində məncə bizim həqiqətən çalışmamız gərəkir. Mən iki dənə örnək verim sizə. Bir Türkiyənin Çanakkale savaşlarında 1919-cu illərdə, bir də bizim 2020-ci ildə Qarabağ savaşında. Burada iki faktor, hər ikisində də iki faktor önəmlidir. Bir, o ölkələrdəki milli ruh və birlik, bərabərlik önəmlidir ki, həm Azərbaycanda var idi, həm Türkiyədə və Anadolu türklərində. Onun yanında ikinci və önəmli faktor nədir? Dəstək idi. Yəni, misal üçün, Atatürk zamanında Sovyetlərdən yardım aldı. Doğru mu? Aldı. Qarabağ savaşında Türkiyə Azərbaycanın yanında yer aldı. Azərbaycan sadəcə hərbi mənada zəfər əldə etmədi.
diplomatik mənada da zəfər əldə etdi və bu da olduqca önəmlidir. Amma bunu digər tərəfdən oxuduğumuz zaman Azərbaycan bəlkə tək başına olsaydı, biraz çətinliklər olardı da, açıq danışaq. Və ya keza Türkiyənin də eyni məsələ. Bugün Güney Azərbaycanda bu mənada yalnız qoymaq da doğru deyil. Baxın, Güney Azərbaycan Milli Hərəkəti yalnızdır. Kim nə deyirsə desin, mən bunu apaçıq söylürəm. Güney Azərbaycan Milli Hərəkətinə dəstək verən yoxdur. Mən dəfalarca söyləmişəm. Baxın, bugün bizim Güney Azərbaycanın səsi çox təəssüf edərək deyirəm, bir dənə Günas TV-dir. Çox təəssüflə bunu deyirəm. Halbuki Günas TV bu sadəcə Güney Azərbaycanın səsi deyil. İrandakı başqa millətlərin bilə səsi olubdur. Ərəblərin səsi olubdur, lorların səsi olubdur və ya nə bilim başqa soydaşlarımızın, qəşqayların, türkmənlərin də səsi olubdur. Yəni tək əldən səs sıxmaz. O yüzdən maariflənmə məsələsindən, fərqli televizyonların yola salması ilə, fərqli seminarların oluşması ilə və bir çox məsələdə burslar verilməsi ilə, yəni bu məsələni bir gün, iki günün məsələsi deyil. Yəni Güney Azərbaycanı bu gün yalnız qalması, bunu açıq şəkildə deyirəm, bəlkə də məndən incəyənlər ola bilər. Amma baxın, fərdi dəstəklər ola bilər. Amma milli dəstəkdən bugün söz konusu deyil. Ondan dolayı öncəliklə bu işin istər adını maddi məsələ qoyaq, istər qeyri-maddi məsələ qoyaq. Adını nə qoyursaq qoyaq. Amma Güney Azərbaycan dəstəkləndiyi zaman, xalq bilincləndiyi zaman, o zamandır ki, bunun faydası hamımız olacaq. Mən çox not, qısa not deyim. Birinci və ikinci Qarabağ savaşında. Baxın, birinci Qarabağ savaşında İran Azərbaycana qarşı əlindən gələni etdi. İkincində də etdi, ha. Amma birinci ilə ikincinin arasındakı fərq nə idi? Güney Azərbaycan faktoru Tehran rejimini qorxutdu. Çünki milli bilinclənmə güclənmişdi. Tabii onun yanında Azərbaycan güclənmişdi, Türkiyənin dəstəyi var idi. Azərbaycanın artıq ordusu orduydu, ekonomisi ekonomiydi, diplomasisi diplomasiydi. Bunlar hamısı bir tərəfdən. Amma Tehranın əlini bağlayacaq ən önəmli faktorlardan biri də nə idi? Güney Azərbaycanıdır. Qarabağın hər gün bir şəhri, kəndi azad olanda Güney Azərbaycanda insanlar şadlıq edirdi, şinlilər dağıtırdı. Bu milli ruh və birlik deməkdir. O yüzden bəyəxlarıma dedim ki, Cənab Prezidentimizin 2002 il bundan əvvəl Səmərqənddəki çıxışını ciddiyə almaq lazımdır. Bu olduqca əhəmiyyətlidir. Yoxsa bizim çıxış yolumuz olmayacaqdır. Bu bir həqiqətdir. Mariflənmə, bilincləndirmə, şuura dəyişdirmək, yəni daha doğrusu yüksətmə, o zamandır ki, biz bu nəticəyə kəsinliklə çatacağıq. Çox sağ olun. Təşəkkürlər Kərim bəy. Buyurun Mehdi bəy, söz sizdədir və nəzərə alın ki, təşəkkür edirəm və nəzərə alın ki, səsinizdə müəyyən qırılmalar olur. Ona görə də lakonik şəkildə əsas fikirlərinizi bildirsəniz sevinərik, hörmətli Mehdi bəy. Sayın Məsud bəyin elə bir deyəcək sözü vardır. Mən bir iki cümlə deyim Mehdi bəydən öncə. Bəli, buyurun. Mən burada bir dənə sual ortaya qoyuram. Deyirəm ki, 2-ci Qarabağ savaşında elə hürmətli Kərim bəy, Mehdi bəy və bir başqa çox güneyli dostlarımız zaman-zaman o savaşın da qoyduğu isti zamanında Kuzey Azərbaycan televizyonlarına qonaq olurdu. Elə gün var idi, bir gündə iki dəfə də qonaq olmuşum. İndi mən sual verirəm, yəni cavabını da özləri özlərinə versinlər. İndi nə olub, Güney Azərbaycanın məsələləri sizin məsələsi deyil. Niyə indi Güney Azərbaycanda Urmu gölü qurudu, bu siyasi tutuqlarımızın başı bir qədər bəladı oldu? Niyə bu məsələləri, niyə böyünlə gündəmə çağırmış? Niyə bizi dəvət etmişsiniz bə? Nə oldu? Yəni, iş bitti mi? Yəni, Güney Azərbaycan məsələsi bitti mi? Ya bunun Güney Azərbaycan dərdi bizim hamımızın dərdi sayılmır mı? Mən bu sualı buradan verdim və bu son olsun. Mehdi bəy, buyurun söz sizdədir. Çox sağ olun. Bu səs məsələsində mən keyfiyyətli olduğunu bilmirdim, ancaq bilsəydim də bu dəqiqə necə onu çözəcəyimi də. Yox, narahat olmayın. Buyurun, davam edin. İnşallah gələndənə daha gətirlər. Bu son dəqiqələrdə əziz yoldaşlarımızın açdığı məsələni mən davamında istədim şeylər deyəm. Yəni, bir-birimizi biz burada dəstəkləyirik fikirlərimizi. Zatən neçə ərdir ki, eyni elə bir sən gərdəyin, siz pərdəsin ki, biz bu mədəni fəaliyyətlərimizi sürdürmüşük. Odur ki, görürsünüz, sözlər üstünə də düşür. Gərçi kimi yerdə
ayrıntılar da olabilir. O da gayet doğal ve tabi. Güney Azerbaycan veya dediğim gibi biz ayrılarına yük olmak istemirik ve kalmak da təbiyyədən istəmərik. Ancaq doğal olaraq bir alışverişlər, alverlər də ola bilər. Güney Azərbaycan özü üçün bir müstəqil varlıqdır. Bir siyasi və mədəni varlıqdır. Onu da bəri başdan qəbul etməliyik. Bu sözün anlamı nədir? Yəni, ayrıları ayrı edən qalxıb da təlimat verə bilməzlər. Əmrünə edə bilməzlər. Buyruq filan edə bilməzlər. Yalnız birilərini hər hansı bir həqiqi yahud şəxsin karakterin rəy yanırsa soruşa bilər, buna baxa bilər, ondan sonra əlində bir imkan varsa onu necə sunacağını sora bilər, soruşa bilər. Milli faallara onlar da deyə bilərlər ki, bizim bu dəqiqə nə ehtiyaclarımız vardır, o ehtiyacların gidermek üçün, onlara cevap vermek üçün de o imkanlardan faydalanmak olar. Odur ki, həm bizim rifallarımız bu meseleye dikkat edirlər ki, Allah eləməmişən təbiri biraz ayıb ola bilər də başkalarına buyruq olmaq istəmirlər və bu bizə böyük ayıbdır. Nədən belə deyirəm? Bizim vətənimiz uğrunda canlarından keçməyə hazır olan insanlarımız vardır. Bunu ispat ediblər. Abbas Saniyə ömrü zindanda keçir. 15 il zindan verirlər. Bir dəfə millətinə minnət qoymur ki, mən sizə görə elə edib belə edib. Biz belə vəzifəni çiğnimizdə hiss edirik və bu şəkildə də hazırız. Gedir ondan sonra təkrar tutuqlar. O birisi yoldaşlarımız, Əlbir Zafərki, Əkbər Azad, Həsən Raşidi və onlar sayılı yoldaşlarımız ki, programın başında da siz 5 nəfərin şəkilini göstərdiniz. Bu insanlar o vətənin azadlığı uğrunda canlarından keçməyə hazırdırlar. Və bu enerjilər, birikmiş enerjilər bu doğrultuda azad olmağa ispatlanıbdır. Demək ki, belə bir orada bir varlıq vardır və bunu da hər kəs qəbul etməlidir. Ancaq ki, nədə yoldaşlarımızın dediyi kimi biz gələn yardımlara da arxa çevir bilirik. Onu uyğun bir şəkildə də istifadə etməcə hazırız. Görürsünüz ki, bir yerdə televizyon tutulur, bir yerdə bir media imkanları yaranır. Bir yerdə ayrı bir ona bənzər imkan olur da, o da o şəkildə uyğun bir vəziyyətdə dəyərləndirilir. Buna diqqət etmək. Bu qədər Güney Azərbaycan ayrılarına özəlliklə biz Quzey Azərbaycan və Azərbaycan Cumhuriyyətinə də bu diqqət edirik ki, ona yük olmayaq deyə məcbur olduq biz. Bəzən o rəyimizin istəyinin tərsinə bir mücadilə bayrağı seçək. Keçici olaraq ki, ən azından uluslararası arenada və elə bir alanda Azərbaycanın əyağı bizə görə burada sürüşməsin ya bir əziyyətlərə məruz qalmasın deyə. Çünki keçmişdə elə bir şeylər də olurdu. Ondan uzaqdan baxan deyirdi ki, siz bir yerlərə etiraz edirsiniz, mötərizsiniz. Ancaq əlinizdə Azərbaycan bayrağı vardır. Görəsən siz Bakıda olan müstəqil hakimiyyətə mi etiraz edirsiniz? Halbuki bizim məsələmiz orayla deyildir. Bizim məsələmiz Tehran rejimi ilədir. O da məcbur qaldıq. Belə bəlkə sevməyə istəmədən məcbur alətdə bir bayraq seçək, əlbəttə adını mücadilə bayrağı qoyduq ki, bu belə bir ayrılsın. Gələcəkdə inşallah bütün biz də özgürlüyümüzə qoşulduqdan sonra ya bütün Azərbaycan qoşulduqdan sonra yenə də o bəlli bizim bildiyimiz bayrağımız da Məhəmməd Əmin Rəsulzadə zamanından belə, onun fikrisinin arkadaşlarından belə eyni o bayraqda da millətimiz sadiqdirlər. Ancaq bu şəkil, indi bu dəqiqə bizim hesab kitabımız Tehran rejimindədir. Onunla əlbəyaxat və haqlarımıza onlar keçiblər və haqlarımızı da onlardan biz almalıyıq. Bunları deməkdən hər iki tərəfə mesajımız da olur ki, bir bu müstəqil varlığa sayrı gözü ilə yanaşmalıdırlar. Bir də ki, inşallah elə bir sözlər deyilməsin ki, sonralar o yerinə yitirilmədiyi zaman tam tərsi oynanırsın. Yəni, Güney Azərbaycan məsələsi bir qoz kimin siyasət arenasında oynanılmasın. Ən azından ona görə deyilən sözlər də yarın bir gün tutula biləcək qədər bir qabiliyyəti olsun. Yoxsa bugün bir söz deyilib də sabahları, nə bilim, Ankara-Tehran ya Bakı-Tehran ilişkilərinə görə qurban getməsin. Buna da bir miqdar diqqət etməliyik ki,
Elbette aşağı yukarı bazı şeyler olabilir, adam onlara göz yumabilir. Ancak teyha da belə olmamalıdır ki, ben demirəm belə bir siyaset vardır da, biz bəri başdan o endişelerimizi ve kaygılarımızı dile getirdik. Belki bizden daha bir, daha çok büyük bir vasfasızlıkla ve titizlikle bizim diplomatlarımız buna dikkat edirlər ki, bizim diplomat deyince Kuzey Azerbaycan'da ve Türkiye'deki diplomatlardır. Dayaktan söz bunlardan gelir. Biz uzak ölçülerden de hala o kadar işimiz olmadı. Halbuki ayrıntılı şekilde onlardan da danışmak olar. Çünkü yakından birbaşa ve doğrudan bu ülkeler hem bu sərhəd ve sınır açısından qonşu olduklarına göre hem de meseleyle ilgilendiklerine göre maraqlandıklarına göre artık biz bu ülkelerin adlarını çekirik. Bu şekilde biz təbiyyətən içeride olan o çatışmayan yerleri onları onarmağa, mərhəmmət etməcə, təmir etməcə çalışırıq. Milli fəallarını çalışırlar. Hem de ki o dış ve xarici siyasetlerde belə bir həssasiyyətler de vardır ki, onu da biz dilə gətirməklə qayğılarımızı ortaya qoyuruq. İnşallah ki, olumlu cevablar da bu açıdan alınmış olarak. Çok sağ olun. Beyler, her birinizin minnettarlığımı bildirirəm. Dəvətimizi qəbul etdiniz, öz dəyərli fikirlərinizi bizimlə, əziz Yunas TV tamaşaçılarla bölüşdünüz. Minnettarım bir daha. Çok sağ olun, var olun. Değerli tamaşaçılar, açıq yorum verilişinin sonuna geldiği. Qeyd edelim ki, biz bugünkü efirimizdə Güney Azərbaycanda bizim milli fəallara karşı edilen zulümler, işkenceler ve onların haksız yere həbs olunmasından bəhs elədi. Yeni zamanda bu həbslərin ve işkencelerin necə beynəlxalq müstəviyyə daşıya bilərik? Əgər daşıyacaqsa bunun ve daşdıqlarımız da İranda özü təsirini necə göstərir? Bunlardan danışmağa çalışdıq. Bu dəqiqəyə qədər bizi izlədiyinizə görə hər birinizə təşəkkürümüzü bildiririk, minnətdarıq. Yenidən görüşmək ümidilə. Sağ olun, salamat qalın.